Axşamınız xeyir olsun. Azad Azərbaycanın xəbərlər xidməti Firdövs işini davam etdirir. Əvvəlcə anonslara nəzər salaq. Taksi sifariş verirsən, proqramda göstərilən avtomobil əvəzinə başqası gəlir. Artıq fakt təsdiq edilən təqribən 30-a yaxın şəxsin bununla bağlı icazəsi dayandırılıb. Bakıda taksilərin sayı nə qədər olacaq? Peşə təhsili müəssisələrinə işə qəbul müsabiqəsində başlanılır. İstehsalat təlimi ustaları və ixtisas fənn müəllimlərini işə götürülməsində əsas meyarlarımızda müəyyən dəyişikliklər var. Peşə təhsili sahəsində hansı yeniliklər gözlənilir? Bakı bulvarı ərazisindən atraksionlar niyə yığışdırılıb? Onların yığışdırılması həm də insanların təhlükəsizliyi baxımından da vacib idi. İstiya günlərində bulvara gələn uşaqlar harda əylənəcək? İndi isə daha ətraflı. Kəlbəcərdə 55 yaşlı kişi minaya düşüb, hadisə rayonun Ağdaban kəndində baş verib. Minaya düşən Hüseynov Xəlifə Həsənoğlu kənd təsərrüfatı təyinatlı icazə ilə Ağdabanda imiş. Hadisə yerinə Kəlbəcər rayon polis şöbəsi əməkdaşları cəlb olunub, o xəstəxanaya çatdırılıb, vəziyyəti ağırdır. Faktla bağlı araşdırma aparılır. Fransa prezidenti Emmanuel Macronun Avropa siyasi icmasının zirvə toplantısında Ermənistanın hərbiləşmə siyasətinə haqq qazandıran və Azərbaycana qarşı açıq qərəzli mövqe nümayiş etdirən fikirləri Fransanın regionda gərginlik yaratmaq və sülh prosesinə mane olmaq cəhətlərinin daha bir bariz nümunəsidir. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə qeyd edir ki, Azərbaycanın suveren ərazilərində Ermənistanın 30 il davam edən işğalına son qoymaq suverenliyini və ərazi bütövlüyünü bərpa etmək üçün aparılan müharibə ölkəmizin parlaq hüquq çərçivəsində legitim hüququ idi. Azərbaycanın istənilən səyi o cümlədən hərbi potensialının gücləndirilməsi ədalətli məqsədə yönəlib və yönəlməkdədir. Lakin bunu işğalçı dövlət olan Ermənistana münasibətdə söyləmək olmaz. Münaqişəni sülh yolu ilə həllinə töhfə verməyən, Ermənistanın Azərbaycan ərazilərinin işğalına son qoymağın qarşısına alan məhz Fransa kimi dövlətlərin Ermənistanın 30 ilə yaxın müddətdə təcavüzünü örtbasdır edən siyasət olub. Fransanın sülhə xidmət etməyən və regionda sabitliyi pozan səyləri heç bir nəticə verməyəcək. Türkiyədə 3+3 formatı çərçivəsində Xarici İşlər Nazirlərinin görüşü yaxın vaxtlarda keçiriləcək. Bu barədə İranın Ermənistandakı səfiri Mehdi Subhani bildirib. O, Ermənistanın Sünik bölgəsinin təhlükəsizliyinin Tehran üçün vacib olduğunu qeyd edib. Bu, İran və Ermənistan arasında təhlükəsizlik və ticarətdə mühüm rol oynayan strateji bölgədir. İranın Qafanda baş konsulluğunun olması sərhəd əlaqələrini yaxşılaşdırıb, deyə o qeyd edib. Prezident və ailəsinin adından saxta materiallar yayılır. Medianın İnkişafı Agentliyi ilə xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti bununla bağlı birgə məlumat yayıb. Prezident İlham Əliyevin və ailə üzvlərinin adından güya vətəndaşların hansısa investisiya proqramına vəsait qoymağa təşviq edilməsi barədə bir sıra saxta sosial şəbəkə hesablarında paylaşılan materialların saxta məlumat olduğu bildirilir. İnformasiya agentliklərindən birinin web saytının tərtibatını imitasiya edərək hazırlanmış saxta müsahibə dezinformasiya mahiyyəti daşıyır. Ölkəmizin informasiya mühitini çirkləndirməyə yönəlmiş sistemli dezinformasiya hücumlarının tərkib hissəsidir. Saxta material, habelə onun mənbəyi barədə müvafiq tədbirlərin görülməsi təmin edilməkdədir. Sentyabrın 1-nə təyin olunan növbədən kənar parlament seçkilərində iştirak etmək üçün 26 siyasi partiyadan 25-i müraciət edib. Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahovun sözlərinə görə artıq 23 partiyanın 585 səlahiyyətli nümayəndəsi Mərkəz Seçki Komissiyasından qeydiyyatdan keçib. Bugün həmçinin növbədən kənar parlament seçkilərində Gələcək Azərbaycan, Müsavat, Azad Vətən, Vəhdət və Ədalət partiyalarının səlahiyyətli nümayəndələrinin qeydə alınması məsələsi də müzakirə olunub. Məsələ səsverməyə çıxarılaraq qəbul olunub. İclasda o da qeyd olunub ki, 806 nəfərin deputatlığa namizədliyi irəli sürülüb. Deputatlığa namizədliyi irəli sürülən 532 nəfərin namizədliyi təsdiqlənib, onlardan 451 nəfərə imza vərəqəsi verilib. 31 nəfər imza vərəqələrini dolduraraq namizədliyin qeyd alınması üçün geri qaytarıb. 4 nəfərin namizədliyi qeyd alınıb. Sentyabrın 1-nə təyin olunan növbədən kənar parlament seçkilərində səs vermənin yeri və vaxtı barədə seçicilərin məlumatlandırılmasına dair bildirişlərin mətni, forması və sayı eyni zamanda
zamanda hazırlanması qaydası da təsdiq olunub. Mərkəz Seçki Komissiyası seçicilərə çatdırılması üçün 6.516.567 bildiriş çap edəcək. İşğaldan azad olunan ərazilərdə seçicilərin rahat səs verməsi üçün bütün şərait yaradılacaq. Qeyd olunub ki, azad olunan ərazilər 34 seçki məntəqəsi ilə seçkilərə tam hazırdır. COP29-un prezidenti Muxtar Babayev iştirakçı ölkələrin hökumətlərinə rəsmi məktub göndərib. Britaniyanın Business Green nəşrində dərc olunan məqalədə bu barədə məlumat verilib. COP29 samitinin prezidenti təsdiq edib ki, iqlim maliyyələşdirilməsinin yeni hədəfi haqqında qlobal razılaşmanın əldə edilməsi qarşıdan gələn konfransda danışıqların əsas bəndi olacaq. Məktubda həmçinin çərçivə konvensiyasının tərəfləri olan inkişaf etməkdə olan ölkələrin ehtiyaclarını və prioritetlərini nəzərə alaraq iqlim maliyyələşdirilməsi sayəsində iddialı və real məqsədi razılaşdırmaq zəruriliyindən bəhs edilir. İqlim dəyişikliyi nəticəsində baş verən fəlakətlər dünyanın hər yerində özünü göstərir. Bu istiqamətdə birgə səylər vacibdir. COP29 Azərbaycan sədrliyinin mətbuat konfransında bu barədə danışılıb. Qeyd olunub ki, COP29-la İqlimlə bağlı əziyyət çəkən bütün icmalar diqqətdə saxlanılacaq. Bildirilir ki, ərzaq və kənd təsərrüfatı sahələrində həmçinin torpaq qatının mühafizəsini eləcə də cəmiyyətlərin ərzaqı olan ehtiyacının təminatına diqqət artırılmalıdır. İqlim maliyyələşməsi fonduna 1 milyard dollar toplanmalıdır və bu istiqamətdə də işlər görülür. Bildirilir ki, Azərbaycan COP29-un örnək olması üçün öhdəlik götürüb. Mətbuat konfransı çərçivəsində COP29 Akademiyasının açılış mərasimi keçirilib. Məqsəd ekoloji tarifləndirmə və iqlim dəyişmələri ilə bağlı mübarizədə gənclərin fəal iştirakının təmin edilməsi, bu sahədə aktiv təcrübənin qazanılması, həmçinin ölkədə iri miqyaslı və qlobal əhəmiyyətli tədbirlərin təşkili sayəsində peşəkar gənclərin yetişdirilməsidir. To support us all and to help bring parties together. Biz bütün tərəfləri bir araya gətirməyə, iqlim böhranlarından əziyyət çəkən milyonlarla insanın səsini eşitməyə çalışırıq. COP29-da ticarət, enerji, rəqəmsallaşma, sağlamlıq, turizm, nəqliyyat, iqtisadiyyat, gender bərabərliyi, kənd təsərrüfatı, texnologiya və digər sahələr əhatə ediləcək. Ən yaxşı təcrübələr bölüşüləcək. Dayanıqlı inkişaf və inklüziv nəticələr əldə etmək üçün səylərimizi əsirgəməyəcəyik. COP29 sədrliyi ədalətli və məsuliyyətli olmalıdır. Növbəti 3 şəhid ailəsinin də gözləri yollardan yığıldı. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan və şəxsiyyəti müəyyənləşdirilən şəhidlər İbrahim Vəliyev, Bəxtiyar Hümbətov və Rəhim Rəsulov vida mərasimi keçirilib. Onların nəşinin qalıqları doğma el obalarında torpağa tapşırılıb. Birinci Qarabağ müharibəsində oğlunu axtararkən özü itkin düşən İbrahim Vəliyevin meydinin qalıqları İmişli rayonunun Muradxanlı kəndində ailəsinə təhvil verilib. Şəhidlə vida mərasimi keçirildikdən sonra nəşinin qalıqları rayonun Muradxanlı kənd qəbristanlığında torpağa əmanət edilib. Mənim yanıma gəlmişdi, arxamca gələndə orada müasiriyyə düşüb. Sonra da bildik ki, itkin düşüb. Həmi kədərliyik çox. Həm də bir tərəfdən də çox sevinçliyik ki, elə tapıldı. Atam 93-cü ildə, avqustun 23-ü, qardaşım dalıncaq gedib, orada əsir düşüb. 32 ildə yolun gözdürük. Pis olsaq da şükür də eləyirik ki, atamızın qədri gəlib öz vətəninə. Birinci Qarabağ müharibəsində Murovdağ istiqamətində itkin düşən şəhid Bəxtiyar Hümbətovun da nəşi Yevlax şəhərində ailəsinə təhvil verilib. Şəhidlə vida mərasimi keçirilib. Mərasimdən sonra şəhidin nəşi Yevlax rayonu Şəhidlər xiyabanında dəfn olunub. Müzik 1991-ci il dekabrın 28-də Kərkicahan kəndində itkin düşmüş hesab olunan Rəhim Rəsulovun nəşinin qalıqları Sumqayıt şəhərinə gətirilərək ailəsinə təhvil verilib. Şəhidlə vida mərasimi keçirilib. Vida mərasimindən sonra Rəhim Rəsulovun nəşi Sumqayıt Şəhidlər xiyabanında torpağa tapşırılıb. Sənan Bəhrəmli, ATV Xəbər. Qara maska ilə kamufləj olunaraq mağazanın içərisində olan ödəmə terminalını talayıblar. Hadisə paytaxtın Yasamal rayonunda qeyd alınıb. Naməlum şəxs gecə saatlarında mağazalardan birinin qapısını dəmir metalla qırıb və içəridə yerləşən ödəmə terminalını talayaraq pul vəsaitini ələ keçirib. Keçirilən tədbirlərlə hadisəni törədən əvvəllər oğurluq cinayətlərinə görə məhkum olunan Turxan Mustafayev saxlanılıb, onun cinayət əməli ətrafda olan təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Hazırda faktla bağlı
araştırma devam edir. Təqaüdçülərin kartlarını talayan Lənkəran sakini Kənan Əlizadə də saxlanılıb. Araşdırmalarla məlum olub ki, kömək üçün ona müraciət edən 3 təqaüdçünün kartından oğurluq edib. O, bankomatların yaxınlığında dayanaraq kömək istəyən təqaüdçülərin kartlarını alaraq, əvəzində onlara müddəti bitmiş başqa bank kartlarını qaytarıb. Şamaxıda 1 yaş 6 aylıq uşağın əli ət çəkən maşında qalıb. Təbibdən bildirilib ki, rayon mərkəzi xəstəxanasına gətirilərkən körpənin sağ əli elektron ət çəkən maşınına keçmiş vəziyyətdə olub. Xəstəxananın tibbi heyəti və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının operativliyi nəticəsində qısa zamanda körpənin əli ət çəkən maşının içərisindən çıxarılıb, körpənin əli müayinə olunduqdan sonra yumşaq toxumaların cərrahi proseduru həyata keçirilib. Hazırda körpənin vəziyyəti qənaətbəxşdir və ambulator müalicə üçün evə buraxılıb. Ağstafa rayonunda bədbəxt hadisə baş verib, 60 yaşlı rayon sakinini elektrik cəryanı vuraraq öldürüb. Hadisə rayonun Xətai kəndində baş verib. Kənd sakini Hidayət Tanrıverdiyev yaşadığı evdə elektrik xəttində baş verən nasazlığı aradan qaldırmaq istəyərkən ehtiyatsızlıqdan həyatını itirib. Bugün Nazimin oğlu qatıq getdi. Kim? O Hidayətə. Gəldi, qapıyı zvan oku, vurdu, zırhatı, açılmadı. Gəldi mənim yanıma buraya. Dedi, Adil dayı, bu Hidayət evdədir. Dedi, mən həlbət yatır. Asan üstə çıxanda, dedi, Adil dayı, bu qapının dalında ölübdü. Tok vurub, göngür gördü. Stol qoyub, üstə çıxıb, lampıçkı taxırmış, düzəldirmiş. Oradan da kabel gəlir. Stol da o, belə stollardandı, baxın, kesmə. Əyəqət sürsüb, yıxılıb. Tok dəlində gəlib girib, bir tərəfdə darvaza, düşüb arasına, orada dönmüşdü. Bakı-Sumqayıt yolunda ağır yol nəqliyyat hadisəsi baş verib, hərəkətdə olan Mercedes markalı avtomobil idarə etməni itirərək yol kənarındakı ağaca çırpılıb. Qəza nəticəsində Sudabə Yusifova və onun nəvəsi hadisə yerində həyatını itirib, hazırda faktla bağlı araşdırma aparılır. İsmayıllıda çətənək yolları becərən bir ailənin iki üzvü Cəfər Niftalıyev və onun oğlu Anar Niftalıyev saxlanılıb. Onların yaşadığı evdən 274 ədəd çətənə bitkisi aşkar olunub. Saxlanılan ata, bala, narkotik tərkibli bitkiləri bir müddət əvvəl qazanc məqsədi ilə əldə etdiklərini və agrotexniki qaydada qulluq göstərdiklərini bildiriblər. Digər əməliyyat zamanı da narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən Bayram Hüseynov və onun oğlu Salman Hüseynov saxlanılıb. Onların həyatyanı sahəsindən isə çəkisi 80 kilogram olan 57 ədəd çətənək yolu və marixuana aşkarlanıb. Qəbul imtahanlarının nəticələri açıqlanıb, Dövlət İmtahan Mərkəzi 2-ci və 3-cü ixtisas qrupları, o cümlədən 1-ci ixtisas qrupu üzrə alt qruplarının hər ikisini seçənlər üçün informatika fənni üzrə iyulun 7-sində keçirilən qəbul imtahanının nəticələrini elan edib. Bu imtahanda 2-ci ixtisas qrupu üzrə ən yüksək nəticəni 400 balla bir nəfər göstərib. İmtahanda 400 bal toplayan Xırdalan şəhəri 2 saylı orta məktəbin məzunu Şəbnəm Novruzova hər iki mərhələnin cəminə görə maksimal olan 700 bal toplayıb. Xatırladaq ki, imtahanın birinci mərhələsində maksimal olaraq 300, ikinci mərhələsində isə 400 bal toplamaq mümkündür. Müsabiqə hər iki mərhələdə toplanan balların cəminə görə aparılır. Taksi sifariş verirsən, proqramda göstərilən avtomobil əvəzinə başqası gəlir. Bununla bağlı edilən şikayətlərin sayı da artıb. Bu barədə mobillik sayəsində qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı brifinqdə məlumat verilib. Bildirilib ki, belə sürücülərə qarşı tədbirlər görülür. Bakıda taksilərin sayına gəldikdə isə qeyd olunur ki, əgər əvvəllər paytaxtda 67-70 min taksi fəaliyyət göstərirdisə, indi bu rəqəm 2 dəfə azaldılıb. Hazırda Bakıda 35 minə yaxın taksi fəaliyyət göstərir. Mobillik sayəsində qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı brifinqdə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov bildirdi ki, taksi fəaliyyəti ilə məşğul olmaq istəyən 12 minə yaxın sürücü buraxılış kartı alıb. 25 mindən çox sürücü isə təlimlərdən keçib.
Nazir müavini buraxılış ili 2009-cu ildən əvvəl olan maşınların artıq xidmətdən kənarlaşdırıldığını qeyd etdi. Düşünürük ki, Bakı kimi şəhərdə bizim ictimai nəqliyyat mövcud vəziyyəti də nəzərə alınaraq, əhali sayı və s. nəzərə alınaraq təqribən bu 20-25 bin civarında olması tam kifayət edir. Ancaq mən yenə də qeyd edim ki, bu demirik ki, bu hələ kvota bu qədər həcmdə həddə olasıdır. Bunun müzakirələri davam edir. Son dövrlərdə taksi fəaliyyəti sahəsində sifariş verilən avtomobillə gələn avtomobillərin fərqli olduğunu barədə şikayətlər görürük və biz tərəfdən də bu təsdiq edilir. Artıq fakt təsdiq edilən təqribən 30-a yaxın şəxsin bununla bağlı icazəsi dayandırılıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi sərnişin daşıma ilə məşğul olan sahibkarlara avtobusların yenilənməsi ilə bağlı müraciət edib. İndiyədək 200 avtobus əlavə olaraq xəttə buraxılıbsa, hazırda da əlavə bir 200 avtobusun buraxılması biz hazırıq, bu yaxın vaxtlarda baş verəcək. Eynilə də 160 ədəd elektrik avtobusların artıq ölkəyə idxalına başlanılır. Biz gözləyirik ki, payız aylarında da bu avtobuslarda əlavə şəhər sakinlərinin xidmətinə veriləcək. Paytaxtda yeni marşrut və zolaqlar şəbəkəsinin yaradılması planlaşdırılır. Bu barədə isə Yerüstü Nəqliyyat Agentliyi İdarə Heyətinin sədri Anar Rızayev məlumat verdi. Qeyd etdi ki, yeni şəbəkə təxminən 160 kilometrlik avtobus zolağının yaradılmasını nəzərdə tutur. Anar Rızayev bildirdi ki, Şuşa, Laçın və Xankəndi şəhərləri istiqamətində nəqliyyatın təminatı sistemi də hazırlanır. Hazırda Qarabağda şəhərlər arası və daxili sərnişin daşımanın həyata keçirilməsi üçün işlər gedir. Bərdə Xankəndi marşrutu, Bərdədən daha sonra Şuşaya hərəkət edən marşrutlarda müsabiqədə idilər və bunun nəticəsində bu mərhələdə artıq biz ilkin elan etdiyimiz Şuşa və Ağdam marşrutlarından əlavə olaraq digər marşrutlarda fəaliyyətə başlayacaqlar. Kiçik marşrutlar bu arada veriliblər istismara. Bunlar Ağalıya olan marşrutlardılar və Talışkəndində olan Tərtərdən Talışa olan marşrutlardır. Bunlar da hal-hazırda fəaliyyətdədirlər. Anar Rızayev Bakıda yaradılan velosiped yollarından da danışdı. Qeyd etdi ki, bu yolların mərhələlərlə 50 kilometrə çatdırılması nəzərdə tutulur. Məleyin İnqilablı, Əlil Əkbərov, ATV Xəbər. Bir müddət əvvəl Bakı bulvarı ərazisindən atraksiyonlar yığışdırılıb. Bunun səbəbi nədir? İstiyay günlərində bulvara üz tutan uşaqlar harda və necə əylənəcək? Süjet izləyək. Dəniz kənarı Milli Park hər kəsin istirahət üçün ən çox üz tutduğu məkanlardandır. Sakinlər deyir ki, bulvarda uşaqların əylənməsi üçün kifayət qədər atraksiyon var. Ancaq böyüklər üçün demək olar ki, yoxdur. Basabas deyil, deyəm ki, uşaqlar çoxdur, bəs eləmir falan, amma məncə yetərincədir. Uşaqlar üçün olmaq daha yaxşıdır. Yetəri qədər var. Uşaqların əyləncəsi üçün olan atraksiyonları bəyənirəm, çox yaxşıdır, amma böyüklər üçün olmağı da istəyirəm. Bir müddət əvvəl bulvar ərazisindəki bəzi atraksiyonlar yığışdırılıb. Dəniz kənarı bulvar idarəsinin Mətbuat katibi Əfsanə Mehdiyeva ATV xəbərə bunun səbəbini açıqladı. Bulvar ərazisindən yığışdırılan atraksiyonlar köhnə nəsil, istismar müddətini başa vurmuş atraksiyonlar idi. Onların yığışdırılması həm də insanların təhlükəsizliyi baxımından da vacib idi. Onların yerinə yeni nəsil atraksiyonların gətirilməsi istiqamətində işlər gedir. Panorama atraksiyonu mart ayında yenidən istifadəyə verildi. Əfsanə Mehdiyeva qeyd etdi ki, Dənizkənarı Milli Park ərazisində yenidən qurma işləri davamlı olacaq. Ağcəl Əsgərli, Mirəsul Cəfərov, ATV Xəbər. Peşə təhsili müəssisələrinə ixtisas fən müəllimləri və istehsalat təlim ustalarının işə qəbulu müsabiqəsinə də başlanılır. Müsabiqədə yeni qaydalar tətbiq olunacaq. Dəyişikliklər nədən ibarətdir? Birlikdə izləyək. Peşə təhsili müəssisələrində ixtisas fən müəllimi və istehsalat təlim ustası kimi çalışmaq arzusunda olanları 5 sınaq mərhələsi gözləyir. İşə qəbul müsabiqəsinə iyulun 22-sində start veriləcək. İstehsalat təlim ustaları və ixtisas fən müəllimlərinin işə götürülməsində əsas meyarlarımızda müəyyən dəyişikliklər var. İxtisas fən müəllimlərində bizim staj tələbimiz minimum 1 il olmaqla və orta ixtisas və ali təhsil ixtisası üzrə minimum 1 il olmaqla işə qəbul aparılır. Orta ixtisas və ali təhsilli namizədlər 5 il təcrübələri olmaqla istehsalat təlim ustaları vəzifələrinə müraciət edə bilərlər. Peşə təhsili üzrə 9 yeni ixtisas yaradılacaq. Bu il ölkədə keçiriləcək COP29 ilə əlaqədar yeni ixtisaslar əsasən sənaye, alternativ enerji və turizmlə bağlı olacaq. Peşə təhsili üzrə Dövlət Agentliyinin direktoru Ceyhun Kərəmov deyir ki, peşə təhsili müəssisələrində çalışan müəllimlərin əmək haqqında da artım olacaq. Yeni tədris ilindən biz adam başı maliyyələşmə
əsasında fəaliyyət göstərən 5 müəssisəmizdə müəllimlərin əmək haqlarına dəyişikliklər edəcək müsbətə doğru. Bu il biz Naxçıvanda da peşə təhsilinin həm yüksək texniki peşə, həm də texniki və ilk peşə istiqamətlərində tələbə qəbulu aparılacaq və Naxçıvanda da istehsalat təlim ustaları və ixtisas fənn müəllimləri mərkəzləşdirilmiş imtahan və müsahibə əsasında həyata keçiriləcəkdir. 2020-ci illə müqayisədə ötən il tələbə qəbulunda 50% artım müşahidə olunub. Hədəf peşə təhsilinə qəbul olunan tələbələrin sayını artırmaqdır. Ceyhun Kərəmov bildirdi ki, bunun üçün ölkədə yeni peşə təhsil müəssisələri yaradılacaq. Yaxın vaxtlarda Bakıda və Lənkəranda yeni müəssisələr istifadəyə veriləcək. İşğaldan azad edilən ərazilərdə 8 peşə təhsil məktəbi tikiləcək. Artıq Füzulidə inşa işlərinə start verilib. Ülker Əliyeva, Əziz Əzizov, Sənan Bəhrəmli, ATV Xəbər. Hər an, hər saniyə ölüm təhlükəsi düz 26 ildir ki, qorxusuz anam əməkdaşları ölümün gözünə dik baxaraq öz vəzifələrini icra edirlər. Anam əməkdaşlarının bu misilsiz qəhrəmanlıq hekayələri Anama tam metrajlı sənədli filminin sujet xəttini təşkil edir. Sənədli filmdə işğaldan azad edilmiş ərazilərdə Anama tərəfindən icra edilən humanitar mina təmizləmə əməliyyatları, cəsur mina axtaranların peşəkar və məsuliyyətli fəaliyyəti və həyatı təsvir edilib. Filmin qəhrəmanları öz həyatlarını təhlükəyə ataraq, azad olunan ərazilərin mina və müharibənin digər partlayıcı qalıqlarından təmizlənməsini həyata keçirən mina axtaranlardır. Düşmənin atdığı minamyot mərmisi bizim dəstəmizin sağına düşdü və onun zərbə dalğası məni minanın üzərinə atdı. Və ikinci partlayış baş verdi. Artıq özümə gələndə sol ayağımı dizdən aşağı itirmişdim və özümə ilkin tibbi yardım göstərdikdən sonra yenidən yerdə qalmış üst cərgə mina sahəsini təmizlədim sürünərək və kəşfiyyat bölmələrinin keçməsini təmin elədim. Filmdə də həm mina təmizləyən rolunda çıxış etmişəm, həm də mina qurbanından sonraki fəaliyyətimdən bəhs edirəm. Onların işi ölüm saçan sursatları, silahları tapıb zərərsizləşdirməkdir. Elə Anama filminin məqsədi də həmin qurumun işçilərinin həyatına, fəaliyyətinə diqqət yönətməkdir. Anama tam metrajlı sənədli filminin rejissoru və ssenari müəllifi Murad İbrahimbəyov. Təsvir rejissoru isə Nadir Mehdiyevdir. Çəkilişlər uzun müddət davam elədi. Bizdə bir çox rayonlarda, Cəbrayılda, Füzulidə, Ağdamda, Qoradizdə çox yerlərdə olduq. Mən belə yaxından Anamanın işi ilə tanış deyil idim. Bu çəkilişlər zamanı mən onların işinə əslində heyran qaldım. Çünki belə ölümlə üzbəüz dayanıb hər an, hər saniyə. Yəni bu böyük bir qəhrəmanlıq tələb eləyir. Bir dənə Azərbaycan xalqı yox. Yəni bunu bütün dünyada tanısınlar. Bilsinlər ki, Anama min axtaranlar nə cür əziyyət çəkirlər, nə qədər bunun xeyri var. Yəni, hər dəfə deyiləndə televiziyadakı minalanmış sahələrə girməyin. Yox, insanlar başa düşsün ki, kimdir, bir də orada kimlər işləyir, nə cür əziyyətlə işləyirlər. 2020-ci ilin noyabr ayından bugünə qədər 148 min hektardan çox ərazi minalardan və müharibənin digər partlayıcı qalıqlarından təmizlənib. Bu müddət ərzində 124 min ədəddən artıq mina və müharibənin digər partlayıcı qalıqları aşkar edilərək zərərsizləşdirilib. Məleyin Qılablı, Ramin İsmailov, ATV Xəbər. Bugün Zəngilanın Ağalı kəndinə qayıdışdan 2 il ötür. Bu münasibətlə keçirilən brifinqdə Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında aparılan bərpa quruculuq işləri barədə məlumat verilib. Ətraflı əməkdaşımız Məqnə Niknəcatın reportajında. 44 günlük vətən müharibəsindəki tarixi qələbədən sonra Qarabağın sürətli bərpasına start verildi. Qısa müddət ərzində Zəngilanın Ağalı kəndi Ağıllı kənd konsepsiyası əsasında tamamilə yenidən quruldu. Ağalı sakinlərinin doğma kəndə qayıdışından 2 il ötür. Bugün Ağalıda 175 ailə yaşayır. Bugün tikinti, quruculuq işləri bütün Zəngilanı əhatə edir. Zəngilan rayonunun Cahangirbəyli kəndində artıq 242 fərdi yaşayış evindən ibarət yenidən quruma işləri aparılır. Kənd ərazisində paralel olaraq məktəb, bağça, inzibati bina, tibb məntəqəsi və bazar kompleksi tikilir. Əlavə olaraq onu qeyd edim ki, Zəngilan rayonunun Zəngilan kənd, Alıbəyli, Mincivan qəsəbələrində layihələndirmə işləri aparılır. Zəngilan şəhərində də tikinti və yenidən qurma işləri baş plana əsasən sürətlə davam edir.
Şəhərin ümumi planlaşdıran ərazisi təqribən 333 hektardır. Hazırda ilk yaşayış məhəlləsi üzrə 8 ədəd 2 mərtəbəli townhouse tipli yaşayış mənzillərinin və 4 ədəd 3 mərtəbəli binaların tikintisinə başlanılmışdır. Bundan əlavə növbəti yaşayış məhəlləsi üzrə 8 binadan ibarət 176 mənzilin, 12 binadan ibarət 138 mənzilin və 87 ədəd townhouse tipli yaşayış mənzillərin layihələndirmə işləri davam edir. 317 ailənin dayanıqlı məskunlaşması üçün layihələndirilən yaşayış kompleksinin tikintisi ilin sonuna planlaşdırılır. Zəngilan şəhər yaşayış kompleksinin 104 mənzildən ibarət 2 və 3 mərtəbəli binaların tikintisinin də bu ilin sonuna qədər yekunlaşdırılacağı planlaşdırılır. Bundan əlavə qeyd edim ki, burada 4 və 5 mərtəbəli yaşayış binalarının eyni zamanda inzibati binanın da layihələndirilməsi yekunlaşdırılaraq bu ilin sonuna dək tikintiyə start veriləcək. Analoji tikinti bütün Qarabağ əhatə edir. Cəbrayılın, Mahruzlu və Zilanlı kəndləri yenidən qurulur. Xudafərin qəsəbəsi, Böyük Mərcanlı və digər kəndlərdə də layihələndirmə işləri aparılır. Qubadlı şəhərində də yaşayış kompleksi, inzibati bina, Muradxanlı və Halhəmzəli kəndlərinin inşası planlaşdırılır. Sənan Bəhrəmli, Mədnə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər, Zəngilan. İsrail ordusunun Qəzza zolağına hücumları 286 gündür ki davam edir. Son 24 saat ərzində İsrail ordusu 3 kütləvi qətl hadisəsi törədib. Nəticədə 54 nəfər ölüb, daha 95 nəfər xəsarət alıb. Bununla da İsrail ordusunun 2023-cü il oktyabrın 7-sindən blokadada olan Qəzza zolağına etdiyi hücumlar nəticəsində ölənlərin sayı artaraq 39848 nəfərə çatıb. Yaralanan fələstinlilərin ümumi sayı isə 89459-a yüksəlib. İsrail ordusunun Qəzza zolağına hücumları 286 gündür ki davam edir. Son 24 saat ərzində İsrail ordusu 3 kütləvi qətl hadisəsi törədib, nəticədə 54 nəfər ölüb, daha 95 nəfər yaralanıb. Bununla da İsrail ordusunun 2023-cü il oktyabrın 7-sindən blokadada olan Qəzza zolağına etdiyi hücumlar nəticəsində qurbanlarının sayı artaraq 39848 nəfərə çatıb. Yaralanan fələstinlilərin ümumi sayı isə 89459-a yüksəlib. Bu arada Qəzza zolağında çirkab sulardan götürülən nümunələrdə uşaqlarda ifric yaradan virus poliomielit aşkarlanıb. Qəzzadakı Fələstin Səhiyyə Nazirliyinə verilən açıqlamada anklavda qurumla Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun koordinasiyalı şəkildə çirkab su nümunələri üzərində apardıqları sınaqların nəticələri paylaşılıb. Məcburi köçkünlərin çadırları qurulan ərazilərdə, eləcə də bölgə sakinlərinin məskunlaşdığı digər yerlərdə yığılıb qalan və axan tullantı sularında uşaqların iflic olmasına gətirib çıxaran virus aşkar edilib. Açıqlamada qeyd edilib ki, bu əhalinin sağlamlığı ilə bağlı fəlakətin xəbərçisidir. Belə ki, minlərlə insan bu xəstəliyə yoluxma riski altındadır. Suyun kanalizasiya suları ilə çirkləndiyinə, tonlarla zibilin yığıldığına diqqət çəkilib və təmiz su təminatının, kanalizasiya xətlərinin təmirinin və köçkünlərin məskunlaşdığı yerlərdə əhalinin sıxlığının azaldılmasının zəruriliyi vurğulanıb. Yer gəlmişkən İsrailin baş naziri Benyamin Netanyahu Rəfah sərhəd qapısı və Qəzza zolağının Misirlə sərhədində hərbi əməliyyatların davam edəcəyini bildirib. Başnazirin mətbuat idarəsindən verilən yazılı açıqlamaya görə, Netanyahu Qəzzanın cənubundakı Rəfah bölgəsinə gedərək orada İsrail əskərləri ilə görüşüb. Əskərlərə xitabən Netanyahu Qəzzaya hücumların İsrail və Həmas arasında mümkün əsir mübadiləsi razılaşmasını gecikdirmədiyini, əksinə prosesi sürətləndirdiyini iddia edib. Nigar Əhmədova, Günay Cəfərova, ATV Xəbər. Dünya üzrə Windows əməliyyat sistemi ilə işləyən cihazların və sistemlərin işində xəta baş verib, nəhəng şirkətlər uçuşların dayandırıldığını açıqlayıb. Təxminən dünya üzrə 1400 hava reysi təxirə salınıb. Sistemdəki problemlə əlaqədar Birləşmiş Ştatlar, Avropa və Asiyada hava limanlarında, eləcə də dəmir yolu vağzallarında növbələr yaranıb. Hadisədən ən çox Birləşmiş Ştatların nəhəng United American Delta Airlines aviaşirkətləri ziyan görüb. Berlin hava limanında qeydiyyat gecikmələri yaranıb.
İspanyanın havalimanlarında isə kompüter sistemi sıradan çıxarıb. Banklar, ödəmə sistemləri və marketlərin işində də fasilələr yaranıb. Hadisəyə səbəb Birləşmiş Ştatların CrowdStrike kiber təhlükəsizlik şirkətinin ehtiyatsızlığı olub. Korporativ sistemlərin rəqəmsal təhlükəsizliyini təmin edən şirkət Microsoft Windows üçün proqram yenilənməsi edərkən qüsura yol verib, nəticədə Microsoft Windows ilə işləyən bütün sistemlərə ziyan dəyib. SpaceX şirkətinin rəhbəri Elon Musk hadisəni ən böyük IT nasazlığı adlandırıb. Dünyanın bir sıra ölkələri təbii fəlakətlərin, istiləşmə və yanğınların əsarəti altındadır. Hazırda Türkiyə, İtaliya və Balkan ölkələrində meşə yanğınları tüğyan edir. Birləşmiş Ştatlar və Cənubi Koreyada isə daşqınlar həyatı iflic edib. Türkiyənin bir çox əyalətində meşə yanğınları tüğyan edir. Analoji məlumatlar İzmir, Balıkəsir, Biləcik, Manisa və Bursadan da gəlir. İzmirdəki yanğına görə Adnan Menderes havalimanında bəzi reyslər təxirə salınıb. Bölgədə fövqəladə hadisəyə görə bir nəfərin öldüyü bildirilib. Balıkəsirdə alovların yaxınlaşdığı İnkaya məhəlləsinin sakinləri evakuasiya edilib. Manisada yaşayış sahəsinə yaxın ərazidə başlayan yanğın bəzi evlərə ziyan vurub. İtaliyanın cənubundakı Matera şəhəri yaxınlığında baş verən meşə yanğından müdaxilə etməyə çalışan yanğın söndürmə xidmətinin iki əməkdaşı alovla mübarizədə həyatını itirib. Yanğın söndürənlər evdə çətin vəziyyətdə qalan ailəni xilas etməyə çalışarkən ehtiyatsızlıqdan həlak olublar. Qeyd edək ki, son günlər İtaliyada Afrikadan qaynaqlanan anormal isti hava müşahidə olunur. Səhiyyə Nazirliyi qızmar hava səbəbindən 14 şəhər üçün qırmızı xəbərdarlıq elan edib. Anormal isti nəticəsində 4 nəfər ölüb. Paytaxt Romada və digər bölgələrdə bir neçə meşə yanğın ocaqları qeydə alınıb. Balkan ölkələrində də güclü meşə yanğınları hökm sürür. Yanğına səbəb anormal isti havadır. Hadisənin miqyası güclü küləyin təsiri ilə genişlənir. Bir neçə gündür temperatur 40 dərəcəni keçib. Yanğın söndürənlər alovun qarşısını almağa müvəffəq ola bilməyiblər. Şimali Makedoniyada güclü alov səbəbindən 30 günlük fövqəladə vəziyyət elan edilib. Hazırda ölkədə 20-dən çox yanğın ocağı var. Ölkənin mərkəzində Ştip və Negatina icmalarının olduğu dağlıq bölgələrdə xüsusilə çətin vəziyyət hökm sürür. Türkiyə, Montenegro və Sloveniyadan təyyarələr yanğın yerinə cəlb olunub. Şimali Makedoniyanın hakimiyyət orqanları Yunanistanla sərhəd məntəqəsini bağlayıb. Bu arada sinoptiklər yaxın günlərdə Avropanın cənubunda havanın temperaturunda ciddi yüksəliş olacağını proqnoz ediblər. Bu arada Amerika Birləşmiş Ştatlarının Arkansas ştatında güclü yağışlar səbəbindən daşqınlar baş verib. Ştatda su bütün evləri və avtomobilləri yuyub aparıb, infrastruktura ciddi ziyan dəyib, onlardan insan təxliyə olunub. Cənubi Koreyada da oxşar vəziyyət hökm sürür. Belə ki, leysan yağışları Cənubi Koreyanın mərkəzində daşqınlara səbəb olub. Çoxlu sayda insan sel təhlükəsi olan ərazilərdən evakuasiya edilib. Şimali Gyeonggi əyalətində məktəblər bağlanıb və nəqliyyatın hərəkəti dayandırılıb. Nigar Əhmədova, Şəlalə Qaşırınova, ATV Xəbər. Çin yerin müşahidəsi üçün orbitə yeni peyk çıxarıb, peyk planlaşdırılan orbitə çatıb. Çin Kosmos Elmləri və Texnologiyaları Korporasiyasının hazırladığı peyk yer səthində müxtəlif müşahidələrin aparılması, o cümlədən torpaq ehtiyatlarının öyrənilməsi, şəhər salma, yol şəbəkəsinin planlaşdırılması, əkin sahələrinin məhsuldarlığının qiymətləndirilməsi və təbii fəlakətlər barədə erkən xəbərdarlıq üçün istifadə olunacaq. Peyk həmçinin bir kəmər, bir yol ölkələri üçün müxtəlif xidmətlər göstərəcək. Qeyd edək ki, bu Long March seriyasından olan raketlərin 528-ci buraxılışıdır. Şərqi Afrika dövləti Uqandada uşaqlar Trampa qarşı sui-qəsd cəhdini səhnələşdirərək sosial şəbəkələrdə paylaşıblar. Görüntülər qısa vaxt ərzində çoxlu baxış sayı toplayıb. Qeyd edək ki, Birləşmiş Ştatlar prezidentliyinə namizəd olan Donald Trampa qarşı sui-qəsd cəhdi iyulun 14-də baş verib, nəticədə siyasətçi qulağından xəsarət alıb. Əmə
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin dəstəyi ilə müxtəlif müəssisələrdən olan 120 nəfər valideyn himayəsindən məhrum uşaqlar üçün Gənclink forumu keçirilir. Forum Paşa Holding və Trend Yolun dəstəyi Nargis Fondunun təşkilatçılığı ilə 19-20 iyul tarixlərində həyata keçirilir. Nərgiz Fondunun təşkilatçılığı, Paşa Holding və Trend Yolun sponsorluğu ilə 19-20 iyul 2024-cü il tarixlərində Bakı şəhərində Gənc Link Forum keçiriləcək. Gənc Link Forumunun məqsədi innovasiyalara və müasir texnologiyalara marağı olan uşaqları bir araya gətirmək, onların bu sahədə bilik və bacarıqlarını artırmaq, eyni zamanda uşaqlarda komanda işi, yaradıcılıq, tənqidi düşüncə kimi mühüm bacarıqları inkişaf etdirməkdir. Layihəyə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin dəstəyi ilə 12-17 yaş aralığında və müxtəlif sosial müəssisələrdən olan 120 nəfər valideyn himayəsindən məhrum uşaq cəlb edilib. 2 gün davam edəcək forum çərçivəsində gənc iştirakçılar STEM və texnologiya sahəsinə həyat edən intensiv workshoplara qatılacaq. Forum iştirakçıları fərqli qruplara bölünərək mühəndislik, robotexnika və kodlaşdırma üzrə müxtəlif modullar üzrə praktiki məşğələlər vasitəsilə elmi və texniki biliklərin gündəlik həyatda tətbiqini öyrənəcək. Trend Yol və Paşa Holding öz dayanıqlılıq və sosial məsuliyyət strategiyalarına uyğun olaraq birgə layihələr həyata keçirir. Bu layihənin məqsədi şirkətlərin bu istiqamətdəki səylərini və təcrübələrini birləşdirməklə Azərbaycanda dayanıqlı və sosial inkişafa töhfə verməkdir. Express Bank Visa kart istifadəçiləri üçün keçirdiyi Şans Ekspresi lotariyasının ilk super uduşu olan elektrikli avtomobilin qalibinə hədiyyəsini təqdim edib. Siz də lotariyaya qoşularaq növbəti tirajlarda elektrikli avtomobil və digər dəyərli hədiyyələrdən birinin qalib ola bilərsiniz. Express Bankın Şans Ekspresi lotariyasının ilk super uduşu olan elektrikli avtomobilin qalibi təsadüfi seçimlə müəyyənləşib. Qalib Volkswagen ID.4 Pure Plus 2023 model avtomobilə sahib olub. 2 dəfə zəng vurmuşdu var, inanmamışdım ki, elə bir zarafatdır. Zəfırdı var, sonra cavab verəndən sonra deyiblər ki, gəlib gəlmişəm, inanmırdım, yenə də inanmırdım. Sərsi gün gedəndən bankda uca təsdiqləyiblər. Şans Ekspresi lotariyası 1 ilə yaxın davam edəcək. Daha 3 elektrikli avtomobil, bundan əlavə iPhone 15, AirPods və Apple Watch hədiyələri öz şanslı sahiblərinə çatacaqlar. Lotariyaya qoşulmaq üçün sadəcə alışveriş zamanı Express Bank Visa kartlarından istifadə edilməsi kifayətdir. Hər 10 manatlıq alışveriş sizə qalib olmaq şanslar qazandırır. Express Bank 15 filialı ilə xidmətinizdədir. Bankın Visa kartlarını bankın rəsmi saytından onlayn sifariş edə bilərsiniz. Lotereya haqqında ətraflı məlumat da Express Bank AZ saytında yer alır. Azad Azərbaycanın xəbərlər xidməti bugünlük efirdə öz işini yekunlaşdırdı. Sağ olun, sağlıqla qalın.